gəlməsəydi, mən elə düşünürəm ki, Azərbaycanın dünya xəritəsində bəlkə də adı yox. Mən belə düşünürəm və bunu deməyə də özümə borc bilirəm. Və mənim şeirim adı Nəyinə lazım? Vətənə borcunu verməsən əgər, vətəndən danışmaq nəyinə lazım? İgidlik formasını geyməsən əgər, yalandan alışmaq nəyinə lazım? Vətən anadırsa borcundur demək. Hər şeydən birinci xidmət eləmək, bunları bilib də üstünə getmək günah sayılırsa nəyinə lazım? Azadlıq şərbətin zamanında iç, torpağın uğrunda canından da keç, yaşamaq həvəsin üstün gəldisə, tutduğun o silah nəyinə lazım? Gör necə oğullar yatır torpaqda. Düşmənin sayını say bu barmaqda, ağac quruyanda düşür yarpaqda, kökündən vurursa nəyinə lazım? Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Allah razı olsun. Minnətdaram. İndi istərdim ki, musiqiyə keçirək. Musiqi. Ramiz müəllim zəhmət olmasa. Musiqi. Qarabağ Azərbaycandır. Bəli. Və bu xoşbəxtliyi bizə yaşadan ilk növbədə Ali Baş Komandanımız Bəli. İlham Əliyev və onun rəhbərlik etdiyi orduya, əsgərlərimizə minnətdarıq. Və siz demişkən Allah bu yolda şəhid olan əsgərlərimizin ruhunu şad eləsin.